Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammad wa ali Muhammad. Salam hörmətli Instagram izləyiciləri. Sizləri İlmi Şuranın Şehrullah verilişinin növbəti yayımında xoş gördük. Hər birinizi əzizlər canlı yayımından salamlayıram. Həqiqətən gözəl bir aydayıq, Ramazan ayındayıq. Allah bütün tutduğunuz oruzları qəbul eləsin, bütün ibadətlərinizi qəbul eləsin. Həqiqətən gözəl bir aydır, nənəvi bir aydır, rəhmet aydır. Bu ayda gərək bir-birimizi çox yadasalaq, bir-birimizə çoxlu dua edək və bir-birimizin bağışlanmaq üçün Allahdan çoxlu istighfar diləyək. Həqiqətən gözəl və maraqlı bir mövzu ilə bu gecə siz əzizlərin görüşünə gəlmişsiniz. Mövzumuz Ruhun genişliyi haqqında söhbət edəcəyik. Uca insan nə deməkdir? Uca insanın xüsusiyyətləri nədən ibarətdir? Necə eləyək ki, biz qəlbi pak olaq, qəlbi geniş olaq. Bu qəlbdə hər bir insana yer ayıra bilək. Xüsusən də əhli-beyt sevərləri sevə bilək. Allahın dinini, Allahın qayda-qanunlarını yaşada bilək, öz həyatımıza tətbiq edək və Allahın bizə verdiyi bu maddi dünyanı Allah dediyi kimi yaşaya bilək. Həmçə olduğu kimi verilişimizin çox dəyərli bu gün qonağı var. Həqiqətən bizim fəxrimiz olan, Azərbaycan elinin fəxri olan aliminiz olan fəlsəfə elmləri üzrə doktor Tofiq Əsədovdur. Doktor, salamun alaykum, axşamınız xeyir olsun. Necəsiniz? Salamun alaykum, əziz Emil müəllim. Aleykum salam. Xoş günnərzə gələk. Allah Taala ibadət itaatınızı qəbul eləsin. Alaykum. Çox sağ olun. Təşəkkür edirəm belə bir ə, gözəl mövzu üçün, belə bir ə, enerji dolu aparıcılığınız üçün. Fırsətdən istifadə edib burdan əziz, dəyərli izləyicilərimizi salamlayıram. Hər birinizə Xoş ovqatlar arzu edirəm. Allah təala ibadət qəbul etsin inşallah. Allah razı olsun. E, doktor, həqiqətən maraqlı bir mövzudur, bu ictimai bir mövzudur. Həqiqətən necə yaşayaq, necə edək ki, o, uca insan ola bilək, ruhumuzun o genişliyini əmələ tətbiq edə bilək. Onun üçün ilk sualı belə vermək istəyirəm ki, uca insan yəni böyük ruha sahib insan həmin təqvalı insandır. Bəli. Bismillahir Rahmanir Rahim, bağışlayan və mərhəmân Allahın adı ilə. Əmin müəllim, biz deyəndə ki, məsələn, falan insan böyük insandır, uca insandır, istəyirik deyək, məsələn, boyu ucadır, ya yaşı çoxdur, çəkisi böyüdür? Yox. Biz deyəndə falan insan böyük insandır, yəni onun ruhu böyükdür. Onun şəxsiyyəti böyükdür. Söhbət şəxsiyyətin ucalığıdır və söhbət ruhun böyülüyüdür. Gözəl sualdan başladınız ki, böyük insan ya mən deyim mütali insan, uca insan həmin təqvalı insandır mı? Baxın, əslində bir insan nə qədər çox təqvalı olarsa, bəli. O qədər onun ruhu böyüyəcək. Təqva nədir? Təqva yəni özünü qorumaq. Təqva özünü hər yerdən özünü qorusun. Pislikdən qorumaq, günahdan qorubaq, cirçablıqdan qorumaq, özünü qorumaq yəni nə? Fikrini qorumaq, duyğularını qorumaq, gözlərini haramdan qorumaq. Yəni böyük insan gedib kiminsə namusuna baxması ki, uca insan həyalı insandır. Uca insan ağzına gələn hər şey danışması ki, uca böyük insan dilinə sahib çıxan insandır. Kimsə rişxənd eləməz, kimisə incitməz, kimisə sancmaz, yalan danışmaz. Qulağına sahib çıxar. Qoymaz elə onun yanında elə hərinə danışsınlar. Elə insanlar yanında olar ki, eşitdiyi sözlər də dəyərli olar. Əlinə sahib çıxar. Ayağına sahib çıxar. Yəni uca insan təqvalı insandır əslində. Bir insanın nə qədər təqvası dərin olarsa, ruhu ucalacaq ruhı böyüyəcək, incələcək. Baxın, əslində böyük ruh eyni zamanda incə ruhdur. Yəni burada bir paradoks yoxdur ha. Burada biz deyəndə bir Ama insan Amma bu heç nə paradoksu deyil doktorcan. Bəli, bəli. Biz burada fəlsəfi söhbət eləmirik ki, deyə ruh mücərrətdir, ruh ruh abstraktdır, ruh qeyri-maddi varlıqdır. Yox, biz istəyirik burada o ruhun mənəvi xissətini göstərək. Ruhun mənəviyyatı mülayimdir, latiftir, lətafət var orada. Lətafət onu genişləndirir. Lətifliyindən böyüyür ruh. Ona görə bir insan nə qədər təqvalı olarsa, o qədər ruhu böyüyər. Və böyük ruha sahib insanın da təqvası sox olur. Əslində yəni bir-birinin tamamlayır. Ona görə təsadüf deyil ki, biz Quranda oxuyuruq, Uzerat surəsində. İnna akramakum indallahi atqakum. Sizin ən dəyərliniz ə, təqvalı olanınızdır. Yəni ən ucanınız, Allahın yanında ən böyük olanınız, ən hörmətə sahib olan şəxsiniz təqvalınızdır. Yəni təqvalınız çoxalt, ucal. Çox gözəl yanaşma idi. Bəs e, dini ədəbiyatımızda, dini qaynağımızda bu uca insanı hansı kəlmə ilə çağırır? Gözəl. Dini ədəbiyyatda istəyirlər, deyələ bu böyük adamdır, böyük şəxsiyyətdir, uca insandır. Mən belə başa düşürəm bu e, qaynaqlardan kərim kəlməsə. Bir insanın e, böyülüyü üçün, ucalığı üçün ən gözəl ifadə kərim sözüdür. Kərim kəlməsidir. Bu kərim kəlməsinin mənası çox dəyərlidir. Yəni bir məna ilə izah eləmək olmur. Baxın Qurani-Kərimdə Allahı da vəsf edəndə və rabbukəl əkram. Sənin rəbbün daha kərimdir. Yəni nə? Yəni daha bağışlayandır, daha ə, bəxşiş eliyəndir, daha böyükdür peyğəmbərin vəsfində innahu la qawlur rasulik kerim rasul-u akram peyğəmbərin məşhur ləqəbid də rasul-ül əkram yəni dəyərli peyğəmbər əziz peyğəmbər böyük ruha sahib peyğəmbər mələklərdə də kiramin barərə mələklərin də vəsfində kərim sözündən əzəmətli mələklər ya quran-ı kerim bə çox əstar tis-səhəfə-mükərrəmə dəyərli səhifələrdə kərim kəlməsi bir şeyin ucalığını bildirmək üçün, böyülüyün bildirmək üçün ən gözəl ifadədir, çünki biz bunu dini qaynaqlarda, ədəbiyyatda görürük. Hətta sifəti, doktor çox gözəl yanaşırsınız məsələyə, bu sualı üstündən keçmək istəmirəm. Bu kərim sifəti nə edir ki, insan belə ucalır, belə sevilir, belə ə, belə deyək, cəmiyyət içində daha da fərqlənir. Hı -hı. Baxın, kərim insan əslində biz bir növ istəyirik, eee, xasiyyətin sayğında. Sizin bu sualınızdan mən istəyirəm bunun xasiyyətinsə, eyni zamanda bu böyülyüyünə dəlalet edən söhbətləri eləm. Gözəldir. Baxın, kərim insanın bir qarşı, eee, zidd mənasına baxaq. Kərim insan ucadırsa, onun ziddi olur, ifadəmə görə üzr istəyirəm, alçaq insan, əskiy insan o din ədəbiyyatında ləim olaraq işlənib. Misal üçün deyilir hədisdə əl-kərimu yəşkurul qəlil və ləimu yukəfirul cəzil. Təhr insan, uca insan, kərim adam az ə, o az yaxşılıqların qarşısında təşəkkür edir. Onların qarşısında belə təşəkkür edir. Məsələn gətirib birisənə bir balaca hədiyyə verir. Ey süzə necə eləyir cəmiyyətdə sevilir. Gör mən ona kiçik bir hədiyyə verdim. Qarşılığında mənə qayıtdı dedi ki, çox sağ ol, təşəkkür edirəm, zəhmət çəkdin. Bəli. Qədir-qiymət bilən adamdır. Qədir-qiymət. Yəni o balacadır deyib keçmir. O onun niyyətinə baxır. Deyir, elə o bu qədər ki elədun, çox sağ ol. Təşəkkür edirəm. Şükür etməyi bacarır. Şükür etməyi, təşəkkür eləməyi bacarır. Nəinki təkcə Allahın qarşısında, Allahın qarşısında hər zaman şakir bəndələrdir. İnsanların qarşısında, hətta ailəsi bir çay da qoyanda deyir, sağ ol, çox sağ ol, təşəkkür elir. Ya ailəsi, həyat yoldaşı buna bir hədiyyə alanda demir, başqalarına hədiyyə alır, sən hədiyyə. O balacağa belə balaca hədiyyə belə, belə təşəkkür elir. Doktor çox gözəl nöqteyə toxundunuz. Yəni bu cür hərəkətlər insana ailədə, ucaldır, ailədə, Sizin cəmiyyətdə bəzi baxışlar, mənfi baxışlardır belə təşəkkürlər. Yox, sən bəl kiçik işə təşəkkür bəl. eləməyi bacarsansansa, yəni sən görə bilirsən. Bir insan istəyəsən məhv eləysən, onun işlərini görmə. Bəl. Onun yaxşılıqlarını görmə. Kərim adam görür, uca adam görür, əski adam necədir? Vallahi mukeffirul cəzil aşağı adamı nə qədər çox elə deyəcək nəyinəm səni mənə nəyinəm sən mənə sözü budur ya bizə nəyin edirlər görə bilmir ona görə o elə aşağıdır o amma ruhum böyüməsi üçün sən gələr yaxşılıq eləsən sən gələr təşəkkür eləməyə gəlsən kərim sözü deyirəm dinə ədəbiyyatda ucalıq ruhun böyülüyünü ifadə edən bəlkə də ən gözəl bir kəlmədir çox gözəl çox gözəl usta həqiqətən bizdən istənilibmi nə qədər ucalaq? Yəni necə ucalaq? Hansı hansı mərtəbəyə qədər ucalmalıyıq ki, məsələn, o, o sərhəddi də keçməyə, yəni o təkəbbür həddinə də çatdı. Amma Allah kim ucalaq? Ucala, ucala. Baxın, əslində Əbdulsuq o Əbdulsuq ucalacaq. Bəndə olsu, təşəbbür də gəlməyəcək. Çünki bəndədən istənilib axı təkəbbürdə ə itmə. İnsan e, Allaha qul olarsa ucalar. Baxın, amma burada mən istəyirəm e, bunun dəlillərini, arqumentlərini də göstərəm ki, din bizdən ucalmağımızı istəyir. Əslində bir bir tarixə də nəzər salsaq görərsiniz, bütün peyğəmbərlər gəlib bəşəriyyəti o uşaqlıq dövründən çıxarıb böyütsün. Hətta e, bir İslam tarixinə nəzər salaq O qədər cılız düşünürdülər. O qədər e, yəni uşaq kimi, burada yana, əslində, mülür, yəni əslində, yə, baxın, bəzən uşaqlar, uşaqların da bəzən məsumluğu var. Yox, e, bu bilirsiz nədir? Bu cılızlıq idi. Ə Gəlirdilər, qəbrlərin sayırdılar ki, görək kimin qəbrdə adamı çoxdur. Yəni, Əlhaq Allah hukmü təkəsur hətta zûr tümlə məqabir. Bax. Bunlar fəxr elədilər biz so uşaqlar olaraq deyər mənim oyuncağım sənin oyuncağından çoxdur. Mənim oyuncağım sənin oyuncağından çoxdur. Mənim atam sənin atından güclüdür. Bizim ev sənin evdən böyükdür. Uşaq xasiyyətidir də bunlar. Peyğəmbərlər gəlir bu insanları bu uşaq xasiyyətindən bu dövrdə, bu zaman aşamasında çıxartsın, böyütsün. Bax. Bu yəni peyğəmbərlər bu misiya üçün gəliblər. Hədisləri buna dəlillət edən hədislər çoxdur. Hədislərdə də baxırıq. Bizdən istənilən ifadəyə baxın. Misal olaraq buyurur: "Mən halumə azumə". Hər kəs hərim olarsa, əzəmətli olar. Yəni əz əzəmət, əzəmət sahibi olar. Yolunu da göstərir. Hərim ol əzəmət sahibi olar. Yəni bizdə istənən uzzəmat sahibi Allahın əlbəttə o bəndəliyi sayəsində o bəndəliyi eləyəcəksə və o buyurduğu kimi təkcəbbür qəti şəkildə olmaz. Təkcəbbür olmaz. Mən təvazülillah tərəfəhullah. Hər kəs Allahı xatir təvazukarlığı eləyərsə, təvazukarın təvazukarlığı da bu e, potensial var səni ucaldacaq. Təvazukarlığı elə ucal. Ən ucalı. Bəli, bəli. bəli. Amma isteyirəm deyim bizə göstərər əzəmətli ol. Ya mən hal-o-maz sadə. Hər cəs mülayim olarsa seyyid olar, ağa olar. Ya məsələn bunu əksində məsələn hədisdə söylənir: "Əl-həsudu layəsud." Taxıl adam ucalmaz. Yəni nə? Yalnız yəni, səncəli ucalasan. Manielərə bax, gör problemlər hardadır, ucal. Bizi ucaatmağa tərəf sövq verdirlər. Bizə nəyimizi istəyirlər ucaatsınlar? Ağlımızı, ruhumuzu, qəlbimizi istəyər genişləndirsə. Nəinki məsələn maddi cəhətdən biz o öz işündir sənin. Halal ruzivi qazan, öz işündir sənin. E, digər sahələrdə mənəvi ucalıq. Mənəvi ucalıq, mənəviyyat, mənəviyyatın genişliyi, dərindiyi, böyüklüyü, bizim əzəmətimiz, bizim çərçəyimiz odur. Çox gözəl. Həqiqətən Doktor dəqiq nöqtələrə toxunursunuz. Keçək e, bir az da də məsələni dərinləşdirək. Bu mənadakı, yəni mistaqi baxımdan böyük ruh həssab insanlar, insanların ən ümüdə xüsusiyyətləri nələrdir? Yəni hansı xüsusiyyətlərə biz malik olmalıyıq ki, tərəf istir dost olsun, doktor istir düşmən olsun, bizə o böyük insan e, baxışı ilə baxa bilsin. Hmm. Baxın, Allaha xatir istəyirik ruhumuzu paçlaşdıraq, təmizləndirək. Amma mən deyirəm bu elə bu kərim insan ki var, ha, uca, mütali insan, o neçə dənə xüsusiyyəti ilə o calıb. 1. İndi mən neçə dənə vaxta görə danışacağam burada 1. Uca insanlar, uca insanlar səxavət əhlidlər. Bəxşiş əhlidlər. Səxavətində əlləri açıqdır, əlləri Amma bunların bir xüsusiyyəti var bu əl açıcılıqda. Başqalarınından bunları fərqləndirir. Bəli, hər kəs əl açıcıdırsa, onda ucalmaq var, böymək var. Amma mən ki deyirəm, amma kərim insan. Kərim insan, uca insan mənim o istəyim var da bu sözü deməkdən. Uca insanlar səxavətlidilər, amma bilirsiniz necədilər? Bağışlayanlar. Amma qarşı tərəf ağzını açıb istəmədən hisselilər hisselilər bu adamın ehtiyacı var. El-Kərimo, yəni hadisə var. Kərim adam ya məsələn digər ibarət var. Mən bəzələ nəvalə. Hər kəs bağış eləyə. Qablə sual o qarşı tərəf istəmədən, ağız açmadan fəwəl-ə-kərim mul məhbub. Belə bir insan Kərim ağada, Kərim bəydir, Kərim insanı Kərim xanım da. Fərq yoxdur, çox olaq adına ola Kərim əzəmətdir, ruha sahibdir. Özə sevimli insandır, sevilən insandır, hörmət olunan insandır. Deməli, sən baxmayacaqsan qarşı tərəf gəltdisən filan, gəz mənim çox ehtiyacım var. Uca adamlar, böyük adamlar hiss eləyər, deyər, yo o deyəsən onun evində problem var, onun maddi problemi var. Onun vəziyyəti yaxşıdır. O deyəsən nə vaxtandır maaş almır. Hiss eləyirəm nə vaxtandır işləmir, onun ehtiyacı var. O zəb böyük insanlar onu hiss eləyər və o ağzını açıb səndən istəmədən sən ona gedib köməklərsən. Onda olarsan Kərim. Bu birinci xüsusiyyətdir. Əl açıcılıqda, əl açığıda, hə, əl açıcılıqdan deyirəm. Və Allə İsveç eləməzlər, ticarət eləməzlər. Mən indi verim, o da sənə mənə qaytarar. Bəli. Gözləyim nəsin, onun nəsin. Bu, mə, bu məsələ mən indi verim, sonra gözün içinə baxım. Hə, indi otur məni təriflə. Mənə təşəkkür elə. Dinə nəyi axı adamsa, kərim adam yavaş-yavaş onu köməyin eləyər. Və tez də yadından çıxar. Və gözləmək. Deməsiz ki, məsələn, mən buna indi eləsəm görüm, bu mənə qaytaracaq ya yox. O yox, bu bu, bu kərim adam deyil. Və ya, hansısa bir hədəfime görə artıq o yadına. Əh, yadına düşsün. Yox, bunlar hamısı kərim adamdır. Özə bunu da demə, Emil müəllim. Belə deyil ki, ancaq məaddi məsələ. O səxavətli adam, əl açıq adam, ürəyi açıq adam elə mənəvi məsələlərdə də dayağ olur. Görür məsələn onun halı yoxdur. Məsələn özünü yaxşı hiss etmir, ruhən nəsə düşgündür, özünə qapanıb. Gedir, deyir nə olur əzizim, onu dindirir, danışdırır. Yəni gözləmir ki, desin mənim dadıma çaxıq düz məsələn, depressiyadayam, özümü pis hiss eləyirəm, mənə kömək ol. Bax, hər cür əlindən maddi ya mənəvi nə gəlirsə sual soruşmadan, yəni qarşı tərəf istəmədən, ağız açmadan gedir, dadına çatır, köməyin eləyir. Olur mütəali insan, uca insan, ağa, bəy, dəyərli xanım, hörmətli şəxsiyyət, yəni elə bu cür havayı olmur insan uca olsun. Bu birinci xüsusiyyətlərdir. İkinci xüsusiyyətləri uca insanların hadisələrimizdə də çox toxunulub bu məsələyə, bağışlayan olurlar. Bu əl açığılıq bağışlamaq mənasına yox ha. Səhvin Aha. qarşı tərəfin səhvin bağışlayarlar. Ya pes keçər. Biz də Azərbaycanda belə bir misal var, görəzəl misaldır deyir. Bağışlamaq böyüklükdəndir. Bəli, bəli. Bağışlamaq böyüklükdəndir. Bağışda, bağışda, məsəl ağsaqqallar gələr, elə ağsaqqallar gələr, ağ bilcərlər gələr, deyir, balam, bağışda. Bağışda bağışlamaq böyüklükdəndir. Nə gözəl adətimiz var. Bunlar hamısı hədisdən götürülüb. Bağışlamaq böyüklükdəndir. Eee Amma uca insanların bu bağışlayarkən digər bir xüsusiyyətləri də var. E, bunlar dərin adamlardır, Emil müəllim. Məsələn, hədisdə var ki, "Əl-kərimu yetaqaflu." Heç ora çatdırmazlar e, bəzən. Özlərin vururlar qəfilətə. Yəni görmədim. Sənin səhvin mən heç görmədim. Görmədim. Özlərin vururlar görməməzdiyə. Nəinki baxdım, hə gördüm səhv elədin. İndi gəl məndən üzr istə bağışlayım. Uca adam belə eləməz, uca adam özün vurar, görmədim, eşitmədim, duymadım. Necə elə belə bir şey olmuyor. Bəli, və yəni xadiu, yəni üzə vurmazlar filan. Kəs mənim haqqımda belə elədin ha, mənim haqqımda belə pis elədin ha. Eybi o, nəyə nə, bağışlayıram amma bira bildim. Uca adamlar yəni üzə vurmazlar, minnət qoymazlar bağışlayanda. Həqiqətən mənim hə, özlərin vurarlar, görməməz hə. diyə tar baxın uca Allahın e, xüsusiyyətdə səddarlığı oyub, eyibləri örtən də eyib eyb açılır, eybin üstünü örtür. Uca adamlar bucür eləyər, yəni ilahi xüsusiyyətlə məalçılar görməməzdiyə vururlar, tez bağışdıyarlar ə qoymazlar məsələyi yayılsın, çoxalsın, şişsin sonra bağışlasın desin. Hə, özünə bir pay çıxartsın gördüz. Mən necə bağışladım? Mən bax bu qədər böyük adama. Yox, sən böyük adam olsaydın doğrandın. Yəni əvvəldən özünü vurardın görməməzdən. Yə, yəni insan nə qədər əzəmətli olursa, nə qədər böyüyürsə, güzəşt eliyən olur, əff eliyən olur. Allah təala el-əffuv, el-ğafur, ğaffar, rəhman, rəhim olsun Allahdan gecələn xüsusiyyətlərdə. 3-cü Ə, kərim adamların xüsusiyyəti yaxşılıq eləyənlər, yəni bunlar yaxşılıq eləyən insanlardır da, ümumiyyətlə yaxşılıq eləmək kərimliyin xüsusiyyətidir. Amma bunlar yaxşılığı ona görə eləməzlər ki, desinlər, baxın, mən hamıdan seçilirəm ha. Mən hamıdan birinciyəm. Mən hamıdan qabağam. Mən ə, çox məsələn fərqliyəm. Rating və vitrin xatırına etməzlər. Gözəldir üçün vitrin, hə. yəni özümü mənəsa hə. bu, bu mənəm. Yo, mən yaxşılıq eləyərəm. Çünki mən Allahım bunu məndən istəyib. Mən gərək yaxşı olan. Bu 1, 2-ci yaxşılıq eləməzlər ona görə ki, başqalarının pisliyini üzə çıxartsın. Doğru. Desin bax gördün. Ana ata baxın, o oğul eləmədi, mən elədim. Mən görsən, o biri qardaşda eləmir, mən eləyirəm. O biri bacılar eləmir, mən eləyirəm. Məsələn, bax, məsələn, müəllim, müdir o biri iş çıxır eləmir. Bax görsən, mən nə yaxşı fəaliyyət eləyirəm. Yaxşılıq ona görə eləməzdər ki, başqalarının pisliyini gündəmə gətirsinə, üzə çıxartsınlar. Yox, yaxşılığı elə yaxşılıq üçün eləyirlər. Allahın xoşu gəlsin. Allahın xoşu gəlsin yaxşı əməl üçün. Hə. Bax bu da çox önəmli bir xüsusiyyətdir. Uca insanların xüsusiyyətində ə, var. Və digər bir xüsusiyyət də deyim, bu məsələni hə. burada vaxta görə bağlayaq. Abırlarına həssaslar. Abırlı adamlar da, həyalı adamdılar. Ümumiyyətlə möminlər də abırlarına daha həssasdılar. Bax on əslində həya dində çox həya məsələsinə önəm verir. Həya xəjalət mənası deyir tamam, ha. Hə? baxın inşallah bir dəfə bu mövzuda geniş söhbətimiz var. Həya, utanmaq, utanma xəlalət mənasında. Həya yəni başqalarının namusunun qarşısında həyalı olmaq, böyürlərin qarşısında çox danışıb özün göstərməmək, özün gözə xoqmamaq. Həyasın qormaq. Bəli, qadın-kişi münasibətlərində həyalı olmaq, yerin bilmək. Bir insan ki elə yəni üzü sistem yüngül xasiyyətli, o həya bilməz, abır bilməz. Həm həyalı olarlar, həm başqalarının Ha, hə, başqalarının ə, abrına həssasdılar. Məsələn, filan kəs filan iş görüb, hə, qoşulaq, bir dənə burada mərə təşkil verək, hərəmiz onu abrını aparaq. Yox. Kərim adamlar, uca adamlar, de gör sözü bağlayın. Ayıbdır, eləməyin. Xalqına eybin açmın. Bax, o insanların digər insanların da abrlarına, həyallarına hörmətlə yanaşınlar. Onların ə, qoymazlar abrları aradan getsin. Bu qədər Görün, nə qədər ucadlar. Görürsən nə qədər ucadlar. İnsan danışdıqca deyir ilahiyə nə yaratmısan? Var belə insanlar. Bəli, Əhli Beyt Əleyhissalam onlar hər ən kərimdilər. Amma bizdən də istəyirlər, biz də uca olaq. Biz nəyə Bəli, görə bizə ürgüdülər? Nəyə görə bizə nümunədilər, örnəkdə? Çünki bizdən istəyirlər biz də kərim olaq, biz də uca olaq. Bizim də ruhumuz böyüsün. Doğrudur. Çox gözəl yanaşma idi. Doktor, Allah sizdən həqiqətən razı olsun. Allah ömrünüzə, elinizə bərəkət versin. Bu cür gözəl yanaşmalarınız var, elmi surətdə. Bəzən amma bu dedikləriniz doktor, görünür ki, əmələ keçəndə ya həyata insan tətbiq edəndə eyni işlər, çıxışlar qoymur. Bu dediyiniz o sifətləri, xüsusiyyətləri özündə cəmləsin. Hansı maneələr var ki, insanın ucalmağına belədir də. Problem çıxar. Hmm, gözəl, gözəl. Mənim eləcə görə mən mələ ki burdan istə sadatuzu görürəm, 5 dəqiqə bizim vaxtımıza var. Bəli, Bəli, gözəl. Baxın, problemlər hər bir sahədə özünə məxsus problem olur. Yəni bir insan ticarətdə istəsə, onun öz problemi var. Bir insan idmanla məşğul olmaq istəsə, özünə məxsus problemi var. Bir insan nə bilim sağlam həyat qurmaq istəsə, maneələr ola bilər. Yəni dünya bərabərliyi, ha, problemlər də, maneələr və səbəb, məsələn, səbəblər, maneələr, dərman yolları, müalicə, ular hər yerdə var. Uca olmaq üçün də istəyirsən sən ucalasan, bir sıra maneələr gəlir, tökür ayağının qabağına, altına, başdı ilə ayağı qutub çəkməyə, ara gedirsən, ucalmaq, ucalmaq yoxdur, ucalmaq yoxdur, səni çəkəcəy aşağı maneələrin ümumiyyətli xarakteri budur. Ərə onları tanıyır. Tanıyaq. Birinci bu çı, deməli maneələr tanınmalıdır. Yəni bu maneələr qaçılmazdır. Niyə maneə var sualı? Bəli. Etsizdə. Bəli, maneə hər yerdə bəli. var. Maneədir. Yer. Nə, maneələri birinci tanıyacaq. Doğru. Ucalmaq üçün maneələr səni aşağı çəkən şeyləri tanımaqdır. Biri dünyapərəstdir, çox önəmlisə. Doğrudur. Əgər dünya ümumiyyətlə dünyanın öz mə mənasında da var, o aşağı mənasındadır. Səni, sən isə uçalasan axı, dünya da aşağıdır axı aşağı əski aşağıdır sən istəyirsən çəkisin aşağı. Sən aşağıını pərəstiş etməlisən, aşağıya meyl göstərməlisən. Yəni dünyaya meyl göstərməlisən, asimandan, səmadan xəbər ol. Olmaz. Xəbər olmazsa olmaz ucalmazsan sən. Ruhun yüksəlməyəcək, yüksəliş yoxdur. Əyni iş var, əyni iş. Sən ə, istəsən riyakarlıq eləysən, özünü göstərəsən, riyakarlıq özünü göstərmə, yəni qoymayacaqsan ucalasan. Sən istəyəsən Əla mal yığasan, bir kəsə 1 manat xərcləməyəsən, bir yerdə bir pul xərcləməyəsən, axı biz deyirik, kərim adam bəxşiş eləyir. Sən ucalmazsan. Sən istəyəsən, kiçik nikudurətli olasan, bağışlamayacam. Üzr istəməlidir. Üzr istəməzsə də bağışlamayacam. Bu oyunları çıxardasan, ucalmayacaqsan. Bunlar hamısı dünya pərəsli insanların, şəhvət pərəsli insanların, məqam pərəs. Baxın, Allah pərəsli olmasın bu pərəslişlər gələcək. Ya tamam, gerə Allah pərəst olasan, Allaha pərəstçi olasan, ya gerək özü pərəstçi olayasən, ego-nu pərəstçi olayasən, dünyanı pərəstçi olayasən, malı pərəstçi olayasən. Bax bu bunlar gələcək. Bunlar hobimiz mənəviyyat olmalıdır, maddiat yox. Maddi mənəviyyət üçün olmalıdır. Yəni, Ma o qədər ki, bəli, bəli, o bəli, o Allah versin. Bəli. Allahdan istəyi ruzi versin, amma o ruzunu istəyirükə halal yolda xeyirə o ruzunu istəyirükə inkişaf üçün mənəvi inkişaf üçün, təhsil inkişafı üçün, bəli. gözəlliklər o, üçün, inkişaf bəli, üçün. Bəli, bəli, gözəl işlər üçün, gözəldir, xeyirdir, mal özü də xeyirdir, gözəl işlər üçün olarsa, gözəl niyyətlər üçün olarsa. Deməli, ən böyük maneə dünyaya pərəslişdir. Çünki dünya səni aşağı çəkəcək. Sən dünyəvi insan olsun, artıq o səmavi insan olmaysan. İkinci bunu da dem vaxtımızın bitməsini hiss eləyirəm. İkinci məsələ, çox diqqətli olmarsan ki. Baxın, bəzən bu bəlkə bu ə, həssas bir məsələdir deyirəm, amma çox zərif deməyə çalışacağam. İnsan Allahdan sonra Allahın bizə təyin elədiyi Əhləbeyt əleyhissalamın yolunda olaq, onların məqamını tanıyaq. Onlar bizim nümunələrimizdir. Alimlərə keçəcük, alimlər bizim dəyərlərimizdir. Onlara, eee, sözlərinə baxacağıq, onların yolunu gedəcəyik. Amma bir şeydə bir diqqət eləməliyik. Bəzən gəlirik şəxsiyyətparast oluruq. Müəyyən bir insanda, müəyyən bir insana məsələn o qədər vurğun oluruqça, hə, bəli, onun eybini görmürük. Onun eybini görmürük, onun səhfini görmürük, ya başqalarının qurban verir o onun üçün, bu arada özümüzü də əskitməyə gətiririk. Çünki o haqqı görmürük, ədaləti görmür. O insan səhv etsə də, düzdür çünki ona pərəstiş edirik. O onun şəxsiyyətinə pərəstiş edirik. Gözü bağlı böyüyürük gözü ona onu böyüdürük gözümüzdə hı, hı. və öz gözümüz baxırıq. Özümüzü fəda edirik ki, biz gələ özümüz ucalaq, biz hı. özümüz mütali insan olaq, amma kiminsə qurbanına çevrilirik. Hı. Bax o bizi aşağı çəkəcəyə diqqətli olaq. Biz Allahımız var, Əhli Beytimiz var və digər insan, digər alim, böylər hamısı bizim böyülərimizdir. Onların ə, onlara hörmət öz yerində. Amma gəli gündəlik həyatda ya gündəlik sadə ə, insanları o qədər böyüdürük gözümüzdə sadə insanları. Onlara pərəstiş. Bizi kiçildər bu məsələdə çox diqqətli olmalıyıq. Çox gözəl nöqtələrə toxundunuz. Allah sizdən razı olsun. Sadə amma vaxt imkan vermirsiniz bundan. Çox sağ olun. Mən təşəkkür edirəm. Söhbət edə mən də öz adımdan, Verliş adından sizə dərin təşəkkürümü bildirirəm ki, dəvətimizi qəbul edib bu ə, axşam bizə qonaq olduğunuz xalisa minnətdaram. Varım. Verilişin axırında həmişə olduğu kimi yenə bir dua alacağıq. Məxfusən Azərbaycan. Deməməyəm siz dua edirsiniz. Yox, yo, siz islad dua edin, biz amin deyək. Bizlərin işə amin deməydi həqiqətən şahid analarımızı, xəstələrimizi və qazilərimizi yaddan çıxarmırıq. Uca Allahdan diləyim budur, ucalığına xatir, öz kərimliyinə xatir hər zaman bizə həm mənəvi cəhətdən, həm maddi cəhətdən bol bol ruzlər et ailəsin. Allah bizə həm dünyətdə ailəsin, həm axirətdə tə ailəsin. Uca Allahdan istəyirəm bu mübarək Ramazan ayına xatırı bizim bütün günahlarımıza qələmi əf çəksin. Laha. Uca Allahdan istəyirəm ki, şəhidlərimiz onsuz da uca idi, onların məqamlarını bir az da uzatsın. Uca Allahdan istəyirəm bu qazilərimizə, yarallarımıza tez bir zamanda şəfa versin. İnşallah Allah Tala hər diləyi olan, hər köməyi istəyən, arzusu olan, hər xəstə evində olan ki, arzuları var, istəkləri var, duaları var. Allah Tala onların dualarını tez bir zamanda eşitsin. Allah sizə də yardımçılıq olsun əzizim. Var olun. Bəli, hörmətli Instagram izləyiciləri, dəyərli izləyicilər, növbəti bir verlişin sonuna çatdığı Allah sizlərdən razı olsun ki, bizləri izlədiniz, bizlərə baxdınız və həqiqətən çox gözəl bir mövzuydu. Uca Allahın bizə verdiyi hər bir gözəl nemətdən istifadə edəyin, ən əsası, ən əsası Allah deyən kimi yaşayaq və həyatımızı, ailəmizi, cəmiyyətimizi Allah rənginə boyaya bilək. Allah amanında, gələm verilişlərə qədər.